Salam, sabahınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Əlizəliyev küçəsindən minimum 150, maksimum 170 metr məsafədə 4 sot torpaqda 3 otaq 1 zal olan bax belə bir həyət evi satılır. Qiyməti 70 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda sizə darvazadan giriş hissəsini göstərirəm. Deməli, bax bu su olan yerə qədər 12 metrdir, toyis 11 metrdir, imini suyun yanına qədər uzunluğu, eni isə 4,5-dir. İndi isə navesin alt hissəsi, bax belə ümumi götürsək 8-in 9-adır, yəni böyükdür. Dediyim kimi, qiymətin 72 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. İndi isə navesin alt hissəsindən evin xarici görünüşünü göstərəm. 3 otaq 1 zaldır, qiyməti 70 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda badvalan giriş hissəsini göstərirəm. Sağda iki böyük, həqiqətən böyük otaqlar var. Bax bu deməli badvalın koridorda demək olar. İndi isə evə daxil oluram. Dediyim kimi 3 otaq 1 zaldır. İndi isə deməli sağa, bax bura deməli litmin mətbəx kimi də başa düşmək olar. İndi isə hamamını və hamamını sizə göstərirəm. Bax, hamamı bu cürdür, böyükdür. 2 tonluq bakı var. Bura bu zonadır. Yenidən deməli, navesin alt hissəsini sizə göstərirəm. Belə bir həyət evinin qiymətin 70 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bildiyiniz kimi, Əzəliyev küçəsindən 2, 5, 14 və 24 nümrəli marşrutlar işləyir. Eyni zamanda 10 və 36 nümrəli orta məktəblər yaxın ərazidə yerləşir. Bura isə mətbəqdir. Mətbəğin uzunluğu 5, eni isə 3,5-dır. Mətbəq həqiqətən böyükdür, orta təmirlidir. Bildiyiniz kimi bu evlərdə sənəd çıxarışı olur, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Burası deməli böyük zalıdır, böyük zalım. 8-in 9-adır. Bax belə bir həyət evinin qiymətin 70 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Zaldan böyük otağa keçirəm. Böyük otağın uzunluğu 8, eni isə 4,5-dır. Bax, belə bir həyət evinin qiyməti, deməli, 70 min manatdır qiymətində bir balaca razılaşma olmalıdır. Bax, pollarını görürsünüz, yəni sovet poludur mən elə gəlir, ancaq çox əla və keyfiyyət bugünkü üçün çox əla bir vəziyyətdədir. Yenidən deməli, bax, polu bu cürdür, səs verir, yəni çox moşnudur, 4-ün 4-ədir. Belə bir həyət evinin qiyməti, dediyim kimi, 70 min manatdır. Böyük otaqdan kiçik otaq keçmək olar. İndi isə üçüncü otaq keçirəm. Əzəliyev küçəsindən, deməli, 150-170 metr məsafədə yerləşir. Bax, pollarını yenidən sizə göstərirəm. Dediyim kimi, orta təmirlidir. Belə bir həyət evinin qiyməti 70 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Bura isə üçüncü otaqdır. 7-nin 4,5-adır. Ola bilsin, videoda bir balaca kiçik görsənsin, ancaq otaq həqiqətən çox böyükdür. Yəni, bura şəhərdir, şəhər ətrafı deyil. Deməli, köhnə yevə avtazalın üst tərəfdə demək olar, eyni zamanda fövqəldə hallardan şəhərə gəldikdə təxminən 200-300 metrlik məsafədə yerləşir bu həyət evim. Bax belə, sizlərə uğurlar.